Salamlar, mən Agent 099. Yenə də gəlmişəm ki, qiymətlərə zərbə endirim ki, Araz müştəriləri doya-doya alış-veriş etsinlər, həm də büdcələrinə qənaət etsinlər. Amma bu dəfə hər zamankindən fərqli olaraq mən tək deyiləm. Mənə yeni bir əməkdaş qoşulub. Bu Agent 077-dir. Qarşılayaq onu. Salam Agent 099. Hoş Bəli, geldin. mən xoş gördük. Agent 077 Arazdakı endirimlərə iki qat zərbə vurmağa gəlmişik. Nə edəcəyik? Təbii ki, onlara suallar verəcəyik. İlk olaraq istəyirik ki, Arazın əməkdaşları qazansın. Bəli. Suallarımıza təbii ki, düzgün cavab verən əməkdaşlar 20 manatlıq alış-veriş kartını qazanacaq. Bəli. O zaman gedək. Gedək. Salam, hər vaxtınız xeyir olsun. Mən Agent 099 və Hər vaxtınız xeyir olsun. Mən Agent 077. bu gün sizi sınağa çəkməyə gəlmişik, dəyərli həmkarlar. Kimlər ki bizim suallarımıza doğru cavab versə, onların Araz müştəri kartına 20 manat hədiyyə edəcəyik. Arazın loqosunda hansı rənglər var? Narıncı, yaşıl. Afərin! Əməkdaş olmağına baxmayaraq. Kim yarışmaq istəyir könüllü? Afərin! Afərin. Halal olsun. İşidən də özü özü, xəbəri yoxdur ki, işidən. Və Agent 077 ilk sualı səsləndirir. İlk mağazamız harda açılıb? Azadlıqda. Heç variantları səsləndirmədik. Afərin. Arazın sloqanı nədir? Arazın sloqanı. Bəli, bəli.